Bütün müraciət edən vətəndaşlara SMS vasitəsi ilə cavab göndəriləcək. Bunu Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə mətbuat katibi Fazil Talıbov deyib. İmkanı zəif olan, həssas təbəqənin məlumatları bizdə var. 600 min insana 190 manat birdəfəlik ödəniş edilir. 600 min insan arasına düşməyən insanlar ki var. Onlara da yardım olunacaq. Onlara alternativ iş yerləri təqdim olunacaq. Haqqı ödənilən ictimai işlərə cəlb olunacaqlar. Onların məşğulluq məsələsi üzrə proqram hazırlanaraq bizim tərəfimizdən həmin şəxslərə müraciətlər ediləcək, dəvətlər olunacaq.